Lakin hazırda bizimlə canlı bağlantıda Dortmund'da olan əməkdaşımız Fərdə Abdulladır. Fərdəni salamlayırıq və oyunla bağlı onun təəssüratlarını alaq. Fərdə, buyurun, eşidirik sizi. Hazırda bizim bütün futbol azarkeşlərini salamlayıram. Mən elə canlıya hazırlaşarkən həmkarım Firuzun fikirlərini eşitdim. Bir çox fikirlərin əslində razıyam Firuz. Həqiqətən də bugünlərim Türkiyə Yoma komandasının orta xətti çox zəif idi. Ümumiyyətlə, bu çempionatın bəlkə də ən çox zədəlilərdən ibarət yığma komandası Türkiyə yığma komandasıdır. Bugün bəlkə də zədəlilərin olması daha çox Türkiyə yığma komandasının performansına mənfi təsir göstərdi. Biz Gürcüstanla oyunda da bir çox futbol ekspertləri müzakirə etdi bununla bağlı ki, yəni Türkiyənin hansı mənfi tərəfləri var, amma biz bugün həmin o mənfi tərəflər, xüsusən orta xəttin, həmçində müdafiənin zəif olması, müəyyən sistemsizliyi olması, anlaşılmazlıq olmalarını biz bugün oyunda həqiqətən də tam şəkildə öz əksini göstərdi. Çünki həqiqətən də bu çempionatın, nəinki qrupun, F qrupunun, ümumiyyətlə bu çempionatın favorit komandalarından birinə qarşı mübarizə aparmaq həqiqətən də çətin idi. Xüsusən də biz həmin o avtogoldan sonra Türkiyə yığmasında bir ruh düşkünlüyünün yarandığını da hiss elədi və geri dönüş etmək bundan sonra həqiqətən də çox çətin oldu. Bəlkə də belə deyək, eksperimental bir heyətlə Türkiyə yığma komandasının meydana çıxması, yəni Gürcüstanla oyunda gördünüz sizdəki bir çox gənc oyunçular yox idi. Mərd Günok yox idi. Bəlkə də yəni əsas qapıçının bugünü olmaması, Altay Bayındırın olması, bəlkə də bax bu da yəni çox böyük təsir göstərdi Türkiyə yığma komandasına. Ümumiyyətlə elə azarkeşləri kimi Türkiyəli futbolçular da çox emosionaldılar. Yəni bu cür ruh düşkünlüyündən sonra da geri dönüş etməyə gətən onlar üçün də çətin oldu, amma buna baxmayaraq Türkiyə yığmasının qrupda belə də play-off-a çıxmaq şansı hələ də var. Çünki biz bundan öncəki oyunda da Çexiya və Gürcüstan maçında da bir-bir hesab bitməsi Türkiyə yığma komandası üçün əslində çox müsbət bir vəziyyətdir. Bundan sonraki oyunda, yəni Çexiya ilə oyunda Türkiyə elə necə deyirlər, ən azından uduzmamalıdır. Bir xal belə bu millinin play-off-a çıxmaq şansını qoruyub saxlayır. Portuqaliya yığma komandası haqqında da qısa bir fikirlərimi bildirmək istəyirəm ki, bugün mən elə gəlir ki, çempionatda Portuqaliya yığma komandasının keçirdiyi ən rahat oyun idi bugün. Çox rahat idilər. İstədikləri bax pressing edirdilər, istədikləri hücumların qarşısını ala bilirdilər. Yəni demək olar ki, Türkiyə yığma komandasının kəsərli hücumlarının olmasının tamamilə qarşısını almağı bacardılar. Cinahları da çox yaxşı işləyirdi. Xüsusən də Leo tərəfdən qeyd eləmək olar. Və bir məqamı da xüsusən diqqətimi mənim cəlb elədi. Bruno Fernandes'in vurduğu gol. Siz fikir verdinizsə, yəni Cristiano Ronaldo elə vəziyyətdə idi ki, özü də gol vura bilərdi. Amma Bruno Fernandes'ə belə deyək, assist etdi və onun gol vurmasına səbəb oldu. Halbuki onun artıq yəni belə deyək, son çempionatıdır və burada da seçilmə şansı ola bilərdi. Bəlkə də bu superstarın belə deyək, xarakterinin göstəricisidir həm də. Bernardo Silva isə normal olaraq bu ümumiyyətlə o maçın ən yaxşısı seçildi. Bu arada elə efir vasitəsilə də yəni efirdən sui-istifadə eləyərək bütün Gürcüstan millisini və həmçində onun azarkeşlərini də bu tarixi qazanılan xal münasibətində təbrik edirəm. Və bugün mən bu ümumiyyətlə maça öz yığma komandamızın forması ilə gəlmişdim. Çünki istədim ki, bu futbol bayramının bir parçası həm də bizim belə deyim, milli komandamızın futbolkası olsun. Bu enerji belə deyim, onlara da bu millinin formasına da hopsun. Çünki həqiqətən də çox istərdim ki, nə vaxtsa bu cür futbol bayramının bir parçası elə biz də olaq. Düz azarkeşlər arasında bugün azərbaycanlılar var idi, amma əminəm ki, nə vaxtsa bizim yığma komandamızda bu cür qitə turnirində iştirak etsə, daha çox azərbaycanlı gələcək, daha çox Azərbaycan bayrağını biz görmüş olacaq. Bax, belə Kənan, məndən hələlik bu qədər. Gördüyünüz kimi artıq stadion da bomboşdur. Mən və yalnız həmkarlarım burada işləməyə davam edirlər. Azarkeşlər artıq stadionu tərk ediblər. Bax, belə məndən hələlik bu qədər. Təşəkkür edirəm Fərdə. Fərdənin ürəyi dolu idi.